Brüssel danışıqları sözün əsl mənasında Ermənistanı bir-birinə qatıb. Moskva ilə Ermənistan arasındakı münasibətləri isə daha da kəskinləşdi. Belə ki, bu yöndə Armenia Report'un analitiki yazır. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanın Rusiyaya səfəri, burada Rusiyalı həmkarı Sergey Lavrov və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının baş şatibi Stanislav Zası ilə görüşünü əminliklə İrəvan üçün soyuq duruş adlandırmaq olar. Moskva indi açıq aydın şəkildə Ermənistan dövlətləri üçün acı nəticələr doğursa da Azərbaycanın və Türkiyənin xeyrinə son seçimini etmiş oldu. Bugün əminliklə deyə bilərik ki, biz daha milli təhlükəsizliyimiz məsələsində Rusiyaya heç cür arxalana bilmərik. Etiraf edim ki, Ararat Mirzoyanın pərişan şəkildə Lavrovun aqressiv hücumlarına necə lənk, rus dilində qırıq-qırıq şəkildə necə müqavimət göstərdiyini görmək mənim üçün çox ağır idi. Eyni zamanda biz Ermənistan və Rusiya Xarici İşlər Nazirliyi rəhbərlərinin görüşünün yekunda keçirilən mətbuat konferansında ermənilər üçün kifayət qədər pafoslu və təhqir edici mənzərəni də şahid olduq. Sanki Lavrov bir bəy kimi öz təhkimçisini sərt şəkildə danlayırdı. Suveren dövlətin Xarici İşlər Nazirliyinin rəhbərindən daha çox yaramaz oğlana bənziyən Mirzoyan isə tez-tez sözünü kəsir və onun ifadələrinə düzəliş edirdi. Bir sözlə, Lavrov Mirzoyan vasitəsilə açıq-aşkar Paşinyana mesaj verirdi ki, Moskva Brüsseldəki görüşlər və danışıqlarla maraqlanmır, çünki ermənilər ruslarsız heç bir qərar verə bilməyəcəklər. Ola bilsin ki, mən şişirdirəm, amma bir anlıq mənə elə gəldi ki, sanki Mirzoyanın yanında Lavrov yox, Ceyhun Bayramov, hətta deyərdim, İlham Əliyev dayanmışdı. Çünki Rusiya diplomatiyası rəhbərinin səsləndirdiyi tezislər necə də Azərbaycanın mövqeyi ilə üst-üstə düşürdü. Qeyd edək ki, Lavrov Ermənistan-Azərbaycan sərhədinin delimitasiyasına hazırlıq, nəqliyyat və iqtisadi kommunikasiyaların bloklanması, İrəvanla Bakı arasında münasibətlərin bütövlükdə normallaşdırılması istiqamətində görülən bütün işlərin dövlət başçılarının üç tərəfli görüşlərində əldə olunmuş razılaşmalara əsaslandığını bildirir. Rusiya, Ermənistan və Azərbaycan, yəni onların yanında duran qərb yox idi. Lavrov deyirdi, Rusiya tərəfinin məşvərətçi iştirakı ilə iki tərəfli delimitasiya komissiyasının fəaliyyəti qüvvədə qalır. Təkcə ona görə yox ki, bizdə Ermənistan və Azərbaycanın istifadə edə biləcəyi hazır baş qərargahın xəritələri var. Həm də bu sadə səbəbdən ki, bu ərazidə bircə yaşayışımız var və bu formatda bu kimi məsələlər daha effektiv həll oluna bilər. Mən heç cür Lavrovun təşəbbürünü başa düşə bilmədim. Sanki söhbət Ermənistan ərazilərindən yox, Rusiyanın ərazilərindən gedirdi. Lavrov bununla da kifayətlənməyib, Azərbaycan-Rusiya gündəmini əyməkdə davam edirdi. Belə ki, o əvvəllər Azərbaycan qoşunlarını Dondarma Dağlıq Qarabağ Respublikası Əsgəran rayonunun Faruq, daha doğrusu Fəruq kəndini işğal etməsinə icazə verən Rusiya sülhməramlarının Arsaqdakı fəaliyyətsizliyindən öz narazılığını bildirən Paşinyanı da sərt şəkildə hədəf aldı. Xatırladıq ki, Paşinyan hətta bu faktın hər tərəfli araşdırılmasını tələb etmişdi. Daha sonra Lavrov sözlərini əlavə etdi ki, bizim üçün bəzi bu kimi hallar tam aydın deyil. Mən hadisələri qabaqlayıb yekun mühakimə yürütmək istəməzdim. Ancaq ümid edirəm ki, sülh məramları məsuliyyətə cəlb etmək, onlar haqqında daxili araşdırma aparmaq üçün səslənən çağırışlar heç də Ermənistan xalqının və Ermənistan rəhbərliyinin kontingentin sabitliyinin qorunmasında oynadığı nəhəng rola haqlı münasibətini əks etdirmir. Burada insidentlər olur, amma Rusiya tərəfi hərbiçilərin vasitəsilə vəziyyəti tənzimləyir. Bir sözlə, Lavrovun dedişlərindən belə çıxdı ki, hər şey öz qaydasındadır. Gözəl markiz, qoy Azərlər nə qədər istəyir, Ermənistan ərazilərini işğal etsinlər, İrəvan isə susmalıdır. Müttəfiqlər əlbəttə ki, belə etmirlər. Lavrov Ermənistan tərəfinin ATƏT-in Minsk qrupu məsələsi ilə bağlı ümidlərinə də növbəti və sarsıdıcı zərbəni indirdi. Bu yerdə nazirlər arasında az qala bir atışma oldu. Mirzoyan Fransa və Amerika Birləşmiş Ştatlarının ATƏT-in Minsk qrupu çərçivəsində Qarabağla bağlı Moskva ilə əməkdaşlıqdan imtina etməsi səbəbindən bu strukturun faktiki olaraq fəaliyyətini dayandırdığını bəyan edən
Lavrov'a etiraz etmeye başladı. Belə ki, Mirzoyan başka məlumatlara malik olduğunu, ATƏT Minsk qrupu həmsədrlərinin Qarabağla bağlı əməkdaşlığı davam etdirməyə hazır olduqlarını bildirmək istəsə də, Lavrov ona bu imkanı vermədi və ötkəm şəkildə bildirdi ki, həmsədrlər üçlüyün mövcudluğunun dayandırılması faktını Fransız və Amerikalılar özləri bəyan ediblər. Mənim üçün bu faktdır. Onların bəyanatında hansı sözlər işlətdiklərini mən bilmirəm. Amma bölgənin taliyini rusofob vəzifələrinə qurban vermələri ən azı üçlüyün regionun taliyində oynaya biləcəyi rol faktdır. Və onlar öz prioritetlərini kifayət qədər aydın şəkildə müəyyən ediblər. Burada da açıq-aşkar şəkildə Azərbaycan pərəst mövqeyi ortaya çıxdı. Bildiyiniz kimi İlham Əliyev də ATƏT Minsk qrupunun fəaliyyətinə daim özümsüzlük göstərməklə davamlı olaraq fəaliyyətlərini tənqid atəşinə tuturdu. Burada da Moskva ilə Bakının maraqları tamamilə üst-üstə düşdü. Bakı yaxşı başa düşür ki, Moskvadan fərqli olaraq Paris və Vaşinqton heç vaxt Azərbaycanın dondarma arsaxı işğal etməsi ilə razılaşmayacaq və buna görə də onları danışıqlar prosesindən kənarlaşdırmağa çalışır. Bu Moskva üçün də sərfəlidir, çünki Fransa və Amerika olmadan o bütün nizamlanma prosesini öz əlində cəmləşdirə biləcək. Bakı, Moskva və Ankara arasındakı münasibətlərin hazırki səviyyəsini nəzərə alsaq, bu razılaşma Əliyevin də mövqe ilə üst-üstə düşür. Beləliklə düşmənlərimiz və müttəfiqimiz bizim əleyhimizə razılaşdığı bir halda Ermənistan və Arsaq üçün belə son dərəcə təhlükəli vəziyyətdə bəs biz nə etməliyik? Düşünürəm ki, Rusiyanı büsbütün unutmaq lazımdır. O artıq bizim yoldaşımız və dostumuz deyil. Müvafiq olaraq Qərblə, xüsusən də Gürcüstan vasitəsilə əlaqələri gücləndirmək lazımdır. Danışıqların və qarşılıqlı səfərlərin artmasına baxsaq, artıq bu istiqamətdə prosesdə gedir. Bugün İrəvan riskə getməlidir. Bugün NATO və Amerika doğru tam dönüş etməli olduğu məqamdır. Erməni xalqı yalnız sivil dünyaya yönəlməklə öz müstəqilliyini və arsaxı qoruyub saxlamaq şansına malik ola bilər.